Azərbaycana gələn xarici vətəndaşlardan və ölkədə yaşayan şəxslərdən alınan nümunələrdə mütəmadi olaraq SARS-CoV-2 genom analizi edilərək şübhəli variantlar təqib olunur. Son xəbər azın məlumatına görə bu barədə Milli Hematologiya və Transfüziyologiya Mərkəzindən bildirilib. Hematologiya genetik diaqnoz mərkəzində SARS-CoV-2 analizi edilən 3 nümunədə virusun Britaniya növü aşkarlanıb. Mərkəzdən onu da bildiriblər ki, ölkəmizdə hal-hazırda istifadə olunan CoronaVac peyvəndi yeni ştamlara qarşı da effektivdir.